İndi isə dostlar bir mahnı nəğməni xatırladım. Oxutar, oxutar. Səsindən ən lətif şeir dinləyim. Oxutar, səni kim unudar? Oxutar, oxutar, oxutar. Kimlərsə deyirdi ki, oxumatar, sevmir səni proletar. Amma kimlərsə müşfiq kimi deyirdi ki, oxutar, səni kim unudar? Səid Rüstəmovun bu sözlərə bəstələdiyi gözəl bir mahnıdan kiçik bir hissəni oxudum sizin üçün. Tarı bugün də oxudanlar var və dünyaya çatdıranlar var. Onlardan biri çox gözəl bir tarzən pedagog Rüfət Həsənovdur. Vaxtilə Milli Konservatoriyada, indi isə musiqi məktəbində bizim gənc istedadlara tarın sirlərini öyrədən pedagogumuz. Muğam, xalq mahnılarımız, gözəl nəğmələri bu tarzən pedagogumuz çatdırır və bütün dünyada onun seminarları, ustad dəstləri də təşkil olunur. Ətraflı həmin pedagogumuzla indi tanış olacaq. Rüfət Həsənov uzun illərdir incəsənətə töhfə verən tarzənlərimizdəndir. Eyni zamanda fəaliyyətini pedagog olaraq da davam etdirib, gələcəyin tarzənlərini yetişdirir. Əvvəllər Milli Konservatoriyada çalışan Rüfət müəllim hazırda 36 nömrəli musiqi məktəbində dərs deyir. Pandemiyanın ən çox incəsənətə böyük zərbə vurmasına baxmayaraq, musiqi əngəl tanımır sənətini sevənlər üçün. Bir müəllim üçün gələcəyin tarzənini yetişdirmək son dərəcə çətin, məsuliyyətli və şərəfli bir işdir. Bir ildən artıqdır ki, Azərbaycanda pandemiya ilə əlaqədar onlayn dərslər keçirilir. Uzun illərdir ki, mən Avropada olan tələbələrimlə onlayn dərslər keçirəm. Ona görə də şəxsən mənim üçün heç bir çətinliyi olmadı, yəni bunun. Amma o demək deyil ki, canlı dərslə onlayn dərs eynidir. Yəni burada onlayn dərsdə yalnız 50% işin görmək mümkündür. Azərbaycan musiqisini dünyanın bir çox ölkələrində təbliğ edən tarzənimiz İran, Amerika Birləşmiş Ştatları, Türkiyə, İsrail, İngiltərə kimi ölkələrdə ustad dərsləri də verir. Digər bu ölkələrin hamısında tar alətinə böyük maraq var. İndi tələbələri ilə birlikdə may ayında Polşa və İtaliyada keçiriləcək müsabiqəyə hazırlaşır. Gələcəyin tarzənləri Tofiq Bakıxanovun Xəzər Balladasını, Üzeyir Hacıbəyovun Döyüşçülər Marşını və digər şedevr əsərləri məşq edirlər. Dahi bəstəkarımız Fikrət Əmirov deyib. Azərbaycan musiqi alətlərinin gözü tardır. Tar ahəngliyi ilə, diapazonu ilə, səs güclüyü ilə bir alət kimi deyil, sanki bir orkestra əvəz edir. Burada gördüyünüz şagirdlər hamısı vaxtıkən Respublika və beynəlxalq müsabiqələrdə qalibi olublar, laureat olublar. Tarda ikinci sinifəm. Tar alətini çox sevirəm evdə çalmağı. 4 saat məşğul oluram. Müsabiqəyə də hazırlaşıram. Polşada olan müsabiqədə ikinci yer tutdum. Moskvada beynəlxalq olan müsabiqədə diplomat oldum. Tar milli musiqimizin inkişafında önəmli yer tutur. 2012-ci ildən UNESCO-nun mədəni irs siyahısına daxil edilib. Bundan başqa tar haqqında mahnılar, şeirlər yazılıb. Bir sözlə, tar sehirdir, sirdir, Azərbaycan muğamıdır. Mikail Müşfiqin təbiri ilə desək, oxutar, səni kim unudar? Gülnar Elqar qızı, Allah Şükür Verdiyev, Tələsəhər.